Amil, gözden Əlil, bizim Qazi kardeşimiz, iki gözünden məhrum olan bizim Amil kardeşimizin toyu olub. Biz de orada iştirak eləmişik, əməkdaşlarımız orada iştirak eləyib. Elə gözəl toy məclisi keçib ki, diqqətimizi yönəldi ekranlara. Bugün Azərbaycan yiğidlərindən biri qazimiz Amil və xanımın toyudur. Xoşbəxt olasınız, Amil. Sağ olun, çox sağ olun. Xoş gəlmişsiniz. Gəlin bacı, xoşbəxt olasın. Çox sağ olun, var olun. Sağ olun ki, bizim toyumuza gəlib iştirak ediniz. Allah xoşbəxt eləsin balanızı. Çox sağ ol, xoş gəlmişsiniz, var eləmişsiniz. Allah necə deyimsə, subaylərə qismət olsun. İgidimizin atası, xoşbəxt olsun Faiq əmi. 44 günlük müharibənin igidi. Ondan başqa da Amil həm də bu yaxınlarda cido üzrə dünya çempionu oldu. Bəli, idmançımız, Azərbaycanın fəxri. Sizə də öz minnətdarlığımızı bildiririk. Bunu çəkib dünyaya işıqlandırırsın. O gün olsun, belə qucağımda nəvə olsun. Amildən görək. Üçü də Amilin silahdaşları. Bugün Amil qardaşımızın toyudur. Allah onu xoşbəxt eləsin. Allah onun timsalında bütün qazilərimizi qorusun. Allah Amil qardaşımızı xoşbəxt eləsin. Allah da can sağ eləsin. Borcumuz idi, gəldik. Həqiqətən çox sevindik. Çünki hamımız eyni dərdi daşıyırıq. Bugün Amil qardaşımızın gözəl bir günüdür, şad günüdür. Bundan da gözəl günləri inşallah. Ailəsinə göz aydınlığı verir.